Paşinyan hökumətin iclasında çıxışı zamanı bəyan edib ki, ilk erməni peyki orbitə buraxılıb. Paşinyan qeyd edib ki, 2023-cü ilin sonuna kimi Ermənistanda peyk idarəetmə mərkəzi və qəbul edici stansiya yaradılacaq. Mərkəzin əsas vəzifələri peyk nəzarəti və fotoşəkillərin əldə edilməsi olacaq. Erməni mediasında gündəmə çevrilən bu məsələ cəmiyyətdə bir mənalı qarşılanmayıb. Deputat Arusyak Julhakyan deyib ki, İrəvan bu məsələdə də Bakıdan xeyli geri qalıb. Deputat deyib ki, müharibədən sonra məlum oldu ki, hələ 2017-ci ildə Ermənistan mühüm infrastrukturun inkişafında Azərbaycandan 10 dəfə geri qalıb. 2017-ci ildə Azərbaycanın artıq 3 peyki var idi. Onlardan biri kəşfiyyat peykidir. Bakı ilk peyki hələ 2013-cü ildə orbitə çıxarıb. Azərbaycan peyklər almağa başladı. Bizim dırnaqarası müasir xilaskarlarımız isə qalalar və villalar aldı. Və 44 günlük müharibə zamanı Azərbaycan artıq bu peyklərdən Qarabağdakı ordunun qoşunlarının hərəkətini onlayn izləmək üçün istifadə edib. Söz yox ki, bu vəziyyət Azərbaycan Silahlı Qüvvələrinə üstünlük verdi deyə deputat öz çıxışında qeyd edib. Və maraqlıdır ki, Paşinyanın danışdığı peyk haqqında ətraflı bir məlumat da verilmir. Hətta yerli mediada bu müəmmalı hadisə haqqında yazaraq İrəvanın böyük yalan üzərində siyasət sərgiləməsinə eyham vurub. Nikol Paşinyan hökumətin iclasında Ermənistan Respublikasının ilk kosmik peykinin orbitə buraxıldığını elan edib. Hökumət bununla bağlı videoda yayıb. Qısa müddətdən sonra ictimaiyyət məlumatın doğruluğunu yoxlamağa başladı. İnternetdə araşdırma apararkən 25 May 2022-ci ildə buraxılan peyklər siyahısında çox maraqlıdır, Ermənistan peyki haqqında məlumata rast gəlinmir. Yəni, SpaceX-in rəsmi səhifəsində, eləcə də yenilənən rəsmi Wikipedia səhifəsində bu haqda heç bir məlumat yoxdur. 25 maya dair orbitə buraxılmış peyklərin məxsus olduğu ölkələr sırasında isə Ermənistanın adına rast gəlmək olmur deyə məqalədə yazılıb. O cümlədən Ermənistanın yerli mediası da elə özü də bu araşdırmanı aparıb və hökumətin bu yalanlarını rahatlıqla üzə çıxarıblar.